Polşada Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr olunan forum keçirilib. Əvvəlcə Varşava şəhərində Azərbaycan Xalq Cümhuriyyəti dövrünün hərbi xadimləri General-Leytenant Süleyman bəy Sulkeviç və Polkovnik Vəli bəy Yadigarın xatirəsinə ucaldılan abidə ziyarət edilib. Polşa Azərbaycanları Birliyinin sədri Cavid Zeynalov iki ölkə gənclərinin qarşılıqlı münasibətləri barədə danışıb. Demokratiya və İnsan Hüquqları İnstitutunun rəhbəri Əhməd Şahidov isə ölkə başçının Xalq Cümhuriyyətinin 100 illiyi barədə imzaladığı sərəncam haqqında məlumat verib.